Bakı şəhər icra hakimiyyətindən verilən məlumata görə, sabah, aprel ayının 24-ü səhr saatlarından etibarən şəhərin mərkəzi və qəsəbələrdəki əsas küçə, prospekt və yollarda xüsusi kimyəvi maddələrlə növbəti gücləndirilmiş dezinfeksiya işləri aparılacaqdır. Hörmətli izləyicilər, hər gün yeni xəbərlər almaq üçün videoya keçməzdən əvvəl kanalımıza abunə olaraq, videonu bəyənib like etməyinizi sizlərdən xahiş edirik. Ölkə TV xəbər verir ki, bununla əlaqədar maddələrin qəbul olunmuş müəyyən toksikliyinə nəzər alaraq sakinlərdən ciddi zərurət yaranmadığı təqdirdə qeyd olunan tarifdə küçəyə çıxmamaq xahişi olunur. Qurbanbay rayon icra hakimiyyəti başçısının birinci mühafini Ceyhun Həsənov və baş memar Üstəm Məhdiyev vəzifədən azad ediliblər. Ölkə TV xəbər verir ki, bu barədə icra başçısı Məhərrəm Quliyev əmr imzalayıb. Hər iki vəzifəyə hələlik həyat yoxdur. Qeyd edək ki, Ceyhun Həsənov karyerası ərzində Göyranboy rayon icra hakimiyyətində ikinci dəfə idi ki, birinci müavin postunu tuturdu.